abunə olun. Yeni təyin olunan baş nazir Əli Əsədov Nazirlər Kabinetində kadr islahatlarına başlayıb. Reportun məlumatına görə Əli Əsədovun müvafiq əmrləri ilə Nazirlər Kabinetinin işlər müdiri Adil Əhmədov, baş nazirin köməkçiləri Tofiq Sarıcalinski və Natiq Əzizov vəzifələrindən azad ediliblər. Həmin vəzifələrə hələlik yeni təyinat olmayıb. Xatırladaq ki, Prezident İlham Əliyevin oktyabrın 8-də imzaladığı sərəncamla Əli Əsədov baş nazir təyin edilib.